Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Nağarif Asiyasının dəstək nömrə 3-dəyik. Bugün notlar, açarlar, pansonlar haqqında danışacaq. Xüsusən qeyd eləmək istəyirəm ki, notlar haqqında əlavə dərsimiz olacaq və o dəstə sırf notlar haqqında danışacaq. Bugün isə notlar sadəcə qrafik görünüşləri haqqında, sayları haqqında qısaca məlumat dəyərli eləyəcək. Eləcə də açarlar, pauzalar haqqında. Bugünkü dərsimiz nəzəri xarakter daşıyır deyə bilərik. Notlardan başladıq. Notları ilk öncə bilmək lazımdır ki, 9-cu əsrdə ilk not işarəsi meydana gəlmişdi. Bunların adı nevmalar idi. Nevmalar səslərin yüksəliyi ölçüsü göstərilmirdi. Və onu da qeyd etmək lazımdır ki, 11-ci əsrdən etibarən Arezzo Guido İtalyan musiqi nəzəriyyəsi tərəfindən 4 paralel not sətri yaranmışdı. Sonra isə 14-cü əsrdə buna 5-ci xətt sətri əlavə olunmuşdu. Və təbii ki, daha yüksək daha alçaq səsləri göstərmək üçün əlavə sətirlərdən istifadə olunur. İşarə edirəm aşağı və yüksək səsləri. Və yüksək səslər, yüksəkliklər dediyi nağara heç bir yüksəklik, yüksək səslər olmadığı üçün nağara notları bir düz xətt üzərində üz aşağı istiqamətdə yazılır. Baxın, aşağıda nümunələr var əsərlərdən. Niyə üz aşağı istiqamətdə desək? Çünki notların üzərində qrafik işarələr var və bu qrafik işarələr zərbənin necə vurulması, hansı əllə vurulması olduğunu bizə öyrədir. Qıraq şapalaq, orta şapalaq, çırtma, yumuşaq, faşlaq, faşlaq əvəzəcə və s. Bu işarələr haqqında növbət dərslərinin birində daha geniş danışacaq. Keçək növbəti slaydımıza açarlar haqqında məlumat verəcəm. Sizə açarlar sol açarı, fa açarı, do açarı dövrümüzə qədər gəlib çatan 3 açar dərnömlü açarlardan biridir. Sol açarı skripka keman açarı da adlandırılır. Niyə sol açarı adlandırılır? Çünki birinci oktavanın sol səsinin yüksəkliyini verir, bildirir və birinci oktavanın sol səsindən, yəni ikinci xəttdən başlayaraq çəkilir qrafik işarəsi. Fa açarı, həm bas açarı, həm də fa açarı adlanır. Kiçik oktavanın fa səsini bilirik. Kiçik oktavanın fa səsi, baxın, 4-cü xəttdir, üzəridir və 4-cü xəttdən də qrafik işarə başlayır, öz qrafik vidini alır. Do açarı isə donu bildirir və onun ortası tam babı, 3-cü xəttin üzərinə düşən yer tam do notunu göstərir. Amma do notu hər zaman 3-cü xəttdə olmur. Bəzən başqa xəttlərin üzərində də olur. Do açarı biraz dəyişkən açardır. Açarlar haqqında elementar musiqi nəzəriyyəsindən daha geniş məlumatlar əldə edə bilərsiniz. Keçək digər slaydımıza. Digər slaydımızda tanış olacaq notlar, adları və sayları. Birinci olan tanış olmalı olduğumuz not bütöv notdur. Baxın, bütöv not yumru, içi boş, sıfıra oxşayan şəkildədir. Və ən uzun səsi bildirən notdur və say olaraq da ən uzundur. 1 və 2 və 3 və 4 və deyə sayılır bütöv not. Altında baxın, bu yarım notdur. Yarım notda yumru, içi boş, yanında çubuğu var. Baxın, bu çubuq onun çubuğudur və onu bütöv notdan ayırır. 2 saya sayılır, 1 və 2 və deyə sayırıq. Növbəti, baxın, bu çərək notdur altdakı. Yumru içi dolu, yanında çubuğu olan not çərək notdur. Yumru, baxın, yumru içi dolu, yanında da çubuğu var. O da bir saya, yəni bir vəyə sayılır. Onun altında isə səkkizliyi notdur, görürsünüz. Yumru içi dolu, yanında çubuğu və bir bayraqcığı var. Baxın, bu bayraqcığı əlavə çıxıntı. Yumrudur, içi doludur, bayraqcığı var. 16-lı not isə 16-dakidir. Baxın, bir bayraqcığla olduğu üçün, ümumiyyətlə qeyd edeyim, 8-ci not 1 və yaxud vəyə sayılır. 16-lı notun isə, baxın, 2 bayraqcığı var. 2 bayraqcığı bu 16-lı notun işarəsidir. 3 bayraqcığı olsaydı 32-li, 4 bayraqcığı olsaydı 64 diyorlardı. 16-lı notun ikisi isə 1-ə və yaxud vəyə sayılır. Ümumiyyətlə qeyd eləmək lazımdır ki, notlar üz aşağı bölünə-bölünə gedir. Bir bütöv notun içində 2 yarım not var. Bir yarım notun içində 2 çərək not var. Bir çərək notun içində 2 səkkizliyi not var. Bir səkkizliyi notun içində 2-16'lıq not var. 1-16'lıq da 2-32'lik, 1-32'lik də 2-64'lik. Keçək növbəti slaydımıza. Növbəti slaydımızda notlar və onların pauzaları haqqında danışaq. Amma ilk öncə bilmək lazımdır ki, not hər hansısa bir musiqi səsinin şərti qrafik işarəsi, not musiqi və ya mahlıda səsinin özü, not qrafik işarələr yazılmış musiqi əsərinin mətnidir. Baxın, bayaq dediyimiz kimi bu bütöv notdur və onun pauzasıdır. Xəttin altında yerləşir. Bu yarım notdur. Bu onun pauzasıdır. Xəttin üzərində yerləşir. Bu çərək notdur. Bu onun pauzasıdır. Özünə məxsus unikal şəkildədir. Bu 8-ci notdur və bu onun pauzasıdır. Özünə məxsus unikal şəkildə bir bayraqcıqlandır. Baxın, başında bir bayraqcıq, bir çıxıntı var. 16-lıq not və onun pauzası. Burada artıq 2 bayraq var. Eynən də məncə artıq deməyə ehtiyac yoxdur. 3 bayraq olan 32-li, 4 bayraq olsa isə 64-lü not və onun pauzasıdır. Diqqətiniz üçün minnətdaram. Növbəti dərsdə görüşmək ümidi ilə.